Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi qurum adına rüşvət toplayan şəxslərin görüntülərini yayıb. Kiçik və orta sahibkarların fəaliyyətinə qanunsuz müdaxilə edən, əsassız tələblər irəli sürən şəxslərlə bağlı şikayətlər öz təsdiqini tapıb. Araşdırmalar zamanı sahibkar tərəfindən əvvəlcədən mağazada quraşdırılan kamerada həmin şəxslərin və istifadə etdikləri minik avtomobilin foto və video görüntülərinin əks olunduğu müəyyən olunub. Agentlik bəyan edir ki, bu şəxslər qurumun əməkdaşları deyil və qanunsuz hərəkətlərə yol verən həmin şəxslərin əməlinə hüquqi qiymət verilməsi üçün məlumatlar aidiyyatı üzrə hüquq mühafizə orqanlarına təqdim olunub. Dövlət orqanının nüfuzuna xələl gətirməyə cəhd göstərən şəxslərin qanunsuz əməllərinin qarşısı bundan sonra da qətiyyətlə alınacaq. Agentlik sahibkarlardan bu kimi dələduzluq faktları ilə qarşılaşdıqları zaman hüquq mühafizə orqanlarına və ya Qida Təhlükəsizliyi Agentliyinin 1003 saylı çağrı mərkəzinə məlumat verməyi xahiş edir.